Ağstafada piyadanın vurulması ilə nəticələnən yol qəzası baş verib. Hadisə zamanı yolu qarşı tərəfə keçmək istəyən 26 yaşlı Ağstafa rayon sakini Samir Cəllovu avtomobil vurub. Müxtəlif dərəcəli bədən xəsarətləri alan yaralı Ağstafa rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Xəstəxanada yaralıya ilkin tibbi yardım göstərilib. Vəziyyətinin kafi olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Nazir Quliyev, Vüqar Ağayev, Baku TV, Ağstafa.